Bu balaca düyməni görsən, bax buna bassan, onu da basanda videolardan xəbərin olur. Hər kəsə salam, Triginta Septem kanalına xoş gəlmişsiniz. Ekranda gördüyünüz o oynayan Messi bizim Messi'dir və Stray seriyasına davam edirik. Keçən bölümdə Asmus'du, Yerasmus'du, Asus'du, nəsə bu gədənin Sezamus'du, nəsə bu gədənin evində gizlin qapı tapdıq və bu təhsisin qırıq versiyasını tapdıq. Getdi onu düzəltdirdik. Keçən bölümdə xeyli questlər elədik, yan bölümlər. Demək olar robotların bütün işlərini hamısını həll elədik. İndi nəhayət gəldik bu xiyarın yanına buna göstərməyə ki, bəs belə-belə də təhsis bizdədir. Biz yəni bundan sonra nə eləyək, yəni nə davam edək, nə varaq. Takip cihazını tamir etdirə bildim mi? Yes. Hə, göstərməliyəm bunu, hə, al. Başardın, ha, tamir etdirmişsin, aferin sana, heç kim sorğulamır ki, pişik bunu nətər elədi də, yəni. Ver bakayım bana. Ya, bu boyda vaxt keçir, məncə pişiklər də təkamül eləyib üstündən, yücəyə pişiklər də ağıllıdırlar, məncə. Məncə. Sonlandır. Həh, göstər görüm nə olub. Nə söhbətdir, nə temadır. Aha. Sinyal alıyoruz. Babam hala hayatta mı cidden? Buna inanamıyorum. Takip cihazını izleyelim hadi. Babamın yerini bulabiliriz belki. Deyirəm də ya bunun babası sağdı ya babası ölüdü. Ama her halde aleti alacağıq. Alet səhv eləmirəmsə notlarda yazılmış ki ultra bənövşəyi işıq saçan nəsə bir şeydi. Böyük ihtimal odur. Səbləşiriz üstümüzə hər dəfə ki, batırma buraları. O da elə 3 bölümdür ki, oranı təmizləyir, qutaramır. Hə? Paket, istəmirəm paket. Ya da yox, taxım. Zor deyə. Uşaq vaxt bekarçılıqdan mən də belə yüngülvari paketlər taxırdım, bir şeyin başına həmişə. Niyə də yox yəni? Prosa pişikləri çox incitmirdim yəni, yalan deyib. Qətdiyən incitmirdim. Bunu ayağına sürtünə bilərəm. Ha. Yəni, mən robotların ayaqlarına da sürtünə bilərəm. Burası olmalı. Sizamus. Ay, Sizamus. Simus. Varoşlardan çıxmış harbidən. Nə dişarısı aşırı təhlükəli, amma əmin olmam gərək. Bilməm gərək. Hadi yapalım bunu. Şunun da doğrusu. Deyən hala o arada harasa girdi. Ay yox, burada düzdür. Və buranın, hadi buranın bəs mühafizə aça bilirdi ancaq. Şəhərə o zurqları bıraxma bircə. Aha. Zurqların yumurtaları. Zurqların, ay elə bildim özləridir. Aha. Qəşək. Qəşək. Oha. Qapını örtdə yox, halaldı. Halal, afərin. Yaxşı. Day bilmirəm, nə loot götürə bilərik, nə əşya götürə bilərik. Şu zurq yumurtalarına bax. Bir sürü. Bizi yiyib bitirir bunlar. Yapamayacağım. Sizin kadar hızlı değilim. Zürklər kesin yakalar benim. İşte al şu rozeti. Babam görüncə tanır bunu. Dost olduğunu anlar. O yeni öğe alındı. Dünyalı rozeti. Dünyalı nədir? Diş dünyalı yəqin. Orada bir hərf gedib. Bir dənə də rozetimiz var indi. Gözlə bizdə musiqi rozeti olmalıydı. Sizə kapıyı açacağım. Buna bax. Musiqi rozeti yerindədir. Üstündə bir dənə də bu rozeti var. Ay Allah. Sizə kapıyı aç. Aç. Nəsə, deyir buralarda çoxlu zıq yumurtalar var. Basıb yiyəcəklər məni. Mən sən kimi sürətli deyiləm. Ki, həqiqətən də bu robotlar çox yavaşdır. Ona görə bunları basıb yiyirlər. Ya, fikirləşin ki, hər şey yiyirlər o zırqlar. Yəni, lüboy materialı yiyirlər. Dəmirdən tutmuş hər şey yəni. Dəmirdən tutmuş poxa qədər yəni. Getdik.
Bu nədir burada? Xatirə. Hə, xatırla. Şu divarın büyüklüğüne bax. Hatırlıyorum, varoşlar ile mərkəzdəkilərin arasında ayırımın simgesiydi bu. Bir o, biri de çöplərini sürekli buraya atmaları var tabi. Ne korkunç bir hareket. O yüzden başarısız oldular belki. Ah, burada da təbəqələr arası bölümü var idi. Deyir, bu divarın o bir tərəfində yaşayanlar bu tərəfə zibil atırdılar. Ayca, necə anormal şeylerdi, varlıqlardı insanlar. Fikir verin, robotlar neçə əsr sonra rahat yaşayır. Bir dənə insanlar yaşaya bilmirdi bir dənə planetdə. Bura nədir? Buradan gəldik. Hə, robot oradan bizə baxır. Mal mal. Biz sağa, sola getdi, indi sağ. Çıxmaz yol. Hop. Vso. Başa düşdüm. Başa düşdüm. Başa düşdüm. Poxa qarışdı. Aha, bu xiyarların əlindən qaçmaq lazımdır. Oy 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 oy, olmaz el eləmək. Olmaz, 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 olmaz. Amıqlar, eləməyin, eləməyin, amıqlar. Yine yaxşı ki, sürətli. Hala elə bilim sizmə tullanacaqları. Sənin boşluğa çıxdamız. Oha. Yox, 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 yox. Ha, başlarını qatdım, çıxdım bu tərəfə. Hop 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 hop. Oy oy oy, olmaz olmaz olmaz. Olmaz olmaz. Aha, vaxt tapdı cəmaat mənə yazmağa. Bu həyəcanlı vaxt. Məqamda. Tak, buradan ara. Yox, o bir tərəfə tullanmalıyam. Buradan tullan. Sonra bir dən bura. Hop. Sonra da bura tullan. Təzdən yenə. İyi, təzdən bura tullanım. Momentum. Momentum, fizika, sadəcə fizika. Momentumdur elə. Psycho, sən can baxırsansa düzəlt də məni. Momentum söhbətidirsə təsdiqlə nə olar. Çünki üzə yadımdan çıxıb. Hoppa. Maşın sürürük. Qəşək. Yo, biz sürmürük də, özü gedir. Ay, yalla bir şey. Oo! Uyda, yazıq yenə dəydi. Bir canı da istifadə olundu. Mən öcə bir şeyə bağlanmışam. İyi misin? Fena düşdün. Dok yakınlarda olmalı. Yaklaşmış olmalıyız. Ayda yenə ayağı nəzdiyə yazıq. Ürəyim ağırdı. Neyse. Aha, düzəldi deyəsən. Yox, pek də düzəlmədi. Ayağını yalayır. Cani. Bir şey öcə bağlandı mı? Bir şey axırda nəsə olsa. Nə bilmi? Çox şirindir, çox zordur pişik. Fikir verin, bir dənə pişik öz ailəsinin yanına qalxmaq üçün, yəni yuxarı qalxmaq üçün nələr eləyir də yəni. Düzdür, yanında robot var ona yol göstərən, o yəni, eləməyə də bilər də pişik bunu. Yəni, adi pişiklərdən olsaydı, prosta deyərdi bütün günü yatım. Robotlar arasında yaşayayım, nə olacaq ki? Amma bu elə deyil, bu dostlarının yanına getmək istəyir. Dost, go home, indi bilmirəm nə. Keçən evi dediğim ki, bundan sosial alaqalarından başım çıxmır. Ayaqqabılar, ayaqlar. Bazar da elə bir bura. Kimisə evi olmasın bura. Aha, zırhların yumurtaları. Bura nədir? Ah, yoxdur. Bura nəsə lazımdır. 8 dənə. Hım, bir elektrik jeneratoru bu. Amma çalışması için başka bir parça gerek gibi. Mən də hissələrdən başqa bir parça lazımdır. Özdə deyəsən bir dənə yox, 8 dənə. 8 dənə deşik gördüm orada. Oha, oha, oha. Çox qəşək görünür amma oha. Məhəllə demə də. Pis yerdə məhəllə deyirsən, eməz. Ano gənələr. Bundan keçmək olmur. Yox. Çıx yuxarı. Nə mə? Bura getmək olmur.
Başım qarışdı açığı desəm ki hara hara a Dok 100% Dok nevidir bu. Hardan bilirəm. Bunları təliyə sala biləcək ikinci bir varlıq yoxdur məncə hələ. Burası bir siz maraqlı nədir? Bunlar niyə yemirlər divarı? Yəni buna hər şey yeyirlərsə dəmiri yeyə bilərlər. Hay, lampaya görə fikir verin, lampa qoyublar. Aa, türlə demiş, çox ilginc. Çox maraqlı, çox maraqlı. Get-gedə türk dilində YouTube açacağam kanal. Türk YouTuber olacağam. Gedək. Dok buralarda konkret. Oh, Dok. Sən öl, Dok. Saçına zədə bax, özdə Einstein oxşuyur. Miau, gözlərə baxalar. Oha. Məncə də oha. Bir saniyə, zurf deyil bunlar. Kim bunlar böylə? Üstündə benim rozetim var. Nereden buldun onu? Oğlum mu göndərdi səni? Afərin Simus, akıllı oğlum mənim. Yıllardır burada yap yalnızım. Akkoruşun makinemi denəməyə çəlmişdim, amma işlər iyi getmədi. Keşk evə dönə bilsəm. Oğlumu çox özlədim. İstərsəniz evi dolaşa bilirsiniz. Amma buradan nasıl kaça bilirim, heç bilmiyorum. Aa, buradan buna kaçmağa kömək eləməliyik deməli, hə? Başa düşdüm. Dırnağımı itiləməyə yer var. Hatırla, oh hatırla. 12. Nədir bu? Buna bənzər kostümlər giyən insanlar görmüşdüm. Küçüklər də və sağda solda koşdurub gülürdü. Ah, balaca uşaqlar deyir. Ah, təbii, şimdi hatırladım. Çocuklar da onlar, düz dedim də çocuklar. Onlar varkən sokaklar canlanırdı sanki. Hər nə zaman zorluq çıxarsalar da yetişkinlər onları bayağı çox sevirdi. Dok Simus özlədiyini söylüyor. Bu da aynı şey mi? Məncə hə, bu da aynı şey. Deyəsən mənə elə gəlir ki, o dünya, o şəhərdə izləmədiyimiz xatirələr qalıb. Amma sadəcə fərziyyədir, sadəcə elə gəlir mənə. Musiqi yox idi. Bunu bildim. Dok ilə konuş. Şıkışdıq, şıkışdıq. Şıkışqı baba, sıkışdıq qaldıq deyir. Zürklər dışarı çıxdığımıza an çullanır üstümüzə. Məncə də. Zurklar haradadır bu arada? Mən gələndə zurklar görmədim. Buradan çıxmaq olmaz. Aha, zurklar üçün nəsə eləməliyik deməli. Zurkların qarşısını almaq üçün. Biraz dırnaqlarımızı itiləyək. Getdik. Miau. Miau, miau, motherfucker. Yaxşı, Diyan, biz aradan girdik bu şey, mən çıxamıram indi. Hə, yox, ikinci mərtəbənin. Diyan, deməli onda biz elektrik parçasının hissələrini verməliyik. Tok bura gəlir, fikir verirsiniz, gedir oradan çölə. Biz elektrikin hissələrini verməliyik ki, Dok... Dok yox, oranı düzəldək, Dok çıxa bilsin. Diyan, biz bura gəldik, niyə çıxa bilmirik bəs? Biz nətər çıxacaq indi burdan? Aha, biz də sıxışdıq qaldıq. Bax, olmaz ki bu. Aa, burada buymuş. Aa, bu lazımymış. Hey, o qoruşuna diqqət et. Tüm yük ayarında zürkləri konfeti gibi saçar ortalığa. Çalışması için bir yerde 21 gigawatt lazım. Bu civarda böyle bir güç kaynağı ancak evin dışındaki jeneratör sağlar. Şorun şu ki jeneratör çalışmıyor. Bir sigortası attı galiba. Ortaklık zor kaynarken çıkıp tamir edemiyorum. Çok tehlikeli. Ben o kadar çevik değilim ama siz öylesiniz. Jeneratöre ulaşıp yeni sigorta takabilirseniz akışlarını şarj edebilirim. Hadi beni izleyin, ne yapmanız lazım göstereyim. Aa, o aparat zurkları öldürür, məhv eləyir. Bunu enerjiyle doldurmalıyıq təzdən. Düzeltmek için gerek generatoru təmir eləyək. Generatorun nəsə qoruması xarab olub. Onu eləmək için de yer tapmalıyıq onu. Bayaqdan o stolun üstündədir, mən onu görmürəm prosto yani. Həh. Göstər. İşte al bu sığortayı. Baş sap sağlam sıfır sığorta. Aha, yeni üye alındı.
Generator çalışırken çox gürültü çıxarır. Zülklərə kəsin qarşılaşırsınız yani. Başa düşdüm. Siz generatoru tamir etdikdən sonra akkorşini şarj edib çalışdıra bilirim. Şu kabloyu takip edib sığortaya yeniləyin yetər. Sonra sırada buluşuruz. Bol şans. Bayaqdan bunu gözləyirəm. Bayaqdan bunu axtarım. Neysə yan görevlerden heç nə yoxdur. Sadəcə bunun arxasıyla getməliyik. Generatoru düzeltmeliyiz. Generatoru düzeltən vaxtı zurqlar gələcək. Özdə elə belə gəlməyəcək. Tökülüşəcəklər. Nəyi var? Ona görə ətrafda bu belə yerlər var. Qaçıb dolana biləsən deyə. Qaça biləsən sağa sola. Yaxşı. Bu da. Mən də elə bilirdim. Ona 8 dənə vilka lazımdır detal. Sən demə prosta buymuş lazım olan. Aha işə düşdü. Qəşək. Pso, bir var yox zurqlar. Lan görsən partladır onları ultra bənövşəyi şeyi. Ha bu məni qoruyur. Bu məni qoruyur sağ olsun bax. Bunları da yandıramıq. Ay sağ ol. Yandır, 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 yandır. Ay sağ ol. Yandır, yandır, yandır. Öldürürler. Ay yediler koyma. Ha şu. Hala, hara, hara, hara. Ha. Şu. Şu, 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 şu. Qəşək. Sevinmək səsləri. Sevinmək səsləri. Harika, generatora çalışdırdınız. Akkor ışın. A, ultra bənövşəyini nəzərdə tutur. Nasıl ama çox güclü deyilmi? Bizi buradan qurtara biləcək kəsin. Bir saniye, akkor ışın dronuna yerləşdirə bilirim bəlkə. Ah, o boyda şey drona nətər yerləşdirəsin. Aha. Dronla əməliyyat gedir. Qəşək, indi. A, bölümdə işarə yarandı, gördünüz? Güc, şarj. Şəhərdə Akorşinin senin şu havalı dronuna yüklənmiş oldu artıq. Bu kadar zayıf bir güc kaynağı ilə çalışacaq şəkildə tasarlanmadı. Fazla kullanırsan arıza çıxa bilirsin. Unutma, çox təhlükəli. Şimdi köyə dönəlim hadi. Evə geliyorum, oğlum. Robotdan köməkləşə getməliyik. Sual. Bunu, ay yox, gözlə. Ha, vso, dediyim kimi, doku kömək eləməliyik qayıtmaq üçün. Bəs dokun öz silahını əlindəki. Və cibinə qoyub. Aa, bizə bəlkə verdi onu. Ha, necə işlədir cibini? Vax, yemək istəyirlər bizə. Zürklərin hepsini təmizləyin ki, biz də geçə bilelim. Biz deyəndə, yəni özünü nəzərdə tutur. El bir basılı tut. Qəşək, indiyənə kimi istifadə eləmədiyimiz düyməni istifadə edirik. O, manyak çalışıyor, amma aşırı ısına biliyor. Tahmin etmişdim bunu. Fazla ısınırsa, bıraq soğusun biraz. Köyə varıncaya kadar dayanır umarım. Mən də ümid edirəm, köyə qədər bəs eləyər. Aa, görsünüz yanında isinmə soyunma söhbəti var. Başa düşdüm. Əsas odur ki, doku xilas edək sakitcə. O bizə deyəcək yuxarı nətə çıxmaq. Hanaya dok. Hə, bu iş gəldi çıxdı. Şalter çalışmıyor. Elektriklər kəsilmiş qaliba. Nə araq? Nə eləyək? Şu kapıyı açmanın bir yolu olmalı. Ay səni amıq. Bu kapını açmanın yolu bilsiz nədir? Deyəcəm sizə bu dəqiqə nədir. Ana bu. Aha, gözü görüm nə deyir bu. Ha, heç nə demir. Qırıl onda. Gözdə indi mənə maraqlı olan bilsən nədir? Hə, hə, başa düşdüm. Birini çəkməliydim ki, o birisini apara bilim.
Yuxarı çıxmağa yer var bir şey üçün. Böyük ihtimal oranı istəyir ki, oradan girim. Çünki kabel ora gedir. Bak, fikir verin, sarı kabel. Qırmızı da orada da nəsə. Deməli, orada nəsə düzəltməliyik. Burası ümid edirəm ki, o birisi generatordan götürüb çıxarmamalıyıq şeyi. Aha. Zurqlar var mı? Zurqlar yoxdur. Hələ yoxdur. Hoppan. Zurqlar indi gələcək. Ola bilməz ki, gəlməsinlər burada. Dedim də. Yan! Çox tez sinir ayan, gözlədiyimdəndir. Partladı hamısı. Hamısı öldü, eləmi? Ooo, yedilər doku. Yazıq doku. Gir, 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 bağla, bağla, tez bağla. Tez bağla. Bir dənə əsə keçdi, buna bax. Yaxşısan mı amıq? Yemədilər heç aranı. Hüh, üzüz qatılabdıq. Evə dönəlim, hadi. Yedilər ala yazığı. Biraz. Aha, dondu, dondu. Niyə donur, niyə donur? Düzəldi. İşitmişəm, bu oyunda biraz driverlərlə, video kartının driverlərlə problem yaşana bilir. Ona görə belə dona donur arada. Dona dona gedir. Amma nadir halarda olur. O da yüklənməklə bağlıdır, yəni oyun yükləndikcə. Amma mən elə gəlir ki, bildim oradan çıxacaq. Yadınızda da bir dənə qapı var idi. Yoxsa gəldiyimiz yerdi burayla. Yoxlar gəlməyəcək. A, yox, şəhərə çıxmadıq. Başqa yerə çıxdıq. Aha. Aa, yox, şəhərə gəldik. Dok. Buy. Oğludur elə bu. Ay, ya Allah. Oğludur bu. Buna bax. Robotlar da insan hisslərini götürüb. Can. Çox şirin oyundur ya bu. Bax, qeybət qırırlar gələn kimi. Bu da bizi sığalayır. Niyə sığalayırsan amma? Nə münasibətlə? Doku qurtardığın üçün təşəkkürlər ufaqlıq. Simusun artıq yalnız olmadığını bilmək gözəl. Zürklərlə savaşa biləcəyimiz biliyoruz artıq. Momo sizi lağımların orada bekliyor. Hə, Momo deyir, bizi orada gözləyir. Dog və Simus mutlu görünüyor. Birlikdə güzəl bir şey başardıq bence. Ay, hissiyatsız heyvan olmasaydım kövrələrdim. Tanış. Hay Teddy. Naber Rosie. O Billy, oğlum Simus'un tanıyor muydun? O kahrolasıca yerden onun sayesinde dönebilirdim. Dönebildim. Ne deyir? Evet tabii ki. Tekrar kavuştuğumuza çok sevindim. Neyse, söhbət bilsiz nədir? Mənə bir dənə sual maraqlıdır. Bu, bunun nətər oğlu ola bilir ki, əgər eyni model robotu oxşuyur. Yəni, biri düzdür, daha pastanmış köhnədir. No, yenə də, yəni, nəyə əsasən bu onun oğludur, necə olur? Gedək Momo ilə görüşək. Momo, mən bildiyim qədər barda oturub. Bara giriş burada deyildi, burası. Deyən, Momo'ya deyək ki, Doku xilas elədi. Dokunun dostlarından biri idi, amma Momo yoxdur. Momo hardadır? Öz evində. Deyəsən, robot dedi, hardadır? Mən danışmışam, Karl. Diyan, diyan, o haradaydı onda robot? Momo. Bu heç bunları bilirəm. Diyan, Momo öz məkanındadır, onda belə çıxır. Haa, belə çıxır ki, öz məkanındadır, yəni yuxarıda. Yuxara çıxıq heç bir şey. Çünki başqa bir yer bilmirəm, hara ola bax. Bu SSR kondisionerdir vəbşə, balaca. Bakıda o vaxtı düzəldirlər. Bakı kondisioner zavodundaydı o.
Səhv eləmirəmsə. Neçənci ildə açılmışdı? Allah 70-lərdə açılmışdı, nədir? 80-lərdə mi? Azərbaycan tarixi kitabından bir məlumat. Orada var. Getdik. Buradan belə, buradan belə. Buradan da belə. Buradan belə gir. Buradan da içəri. Hanı Momo? Ha, Momo hanı? Ha, Momo hanı? Momo burada da yoxdur. Niyə? Başa düşmədim. Momo hardadır, de görüm. İsimdən bir səs sonunda varoşlardan təməli qurtaracağı söylüyor. Hazır olduğun lağımların orada Momo. Lağımların orada Momo ilə bulaşalım nədir? Lağım nədir? A, deyəsən bildim aradı. Deyəsən bildim aradı. Bir dənə qapı var idi, hansı ki çölə aparırdı. Dedilər ora olmaz getmək. Oh, qırdım nəyəsə. Bildim aradı, bildim, bildim. Düş aşağı. Bütün anahtar aşağı düşək. Bildim, bildim, bildim. Görüm oradı mı? Yalandan deyirəm, bildim, bildim. Düş buradan bura. Düş aşağı. Bax, bax, bilsiz hara. Deyəcəm bir dəqiqə. Bura deyil, bura Simus'un evidir. Burada heç nə yoxdur. Bax, bu tərəflərdə bir dənə yekə darvaza var idi. Hansı ki demişdi ki, bura lağımların nə bilim nəyi. Məsələn, lağım söhbəti var idi. O nəsə oradan qalıb yadımda. O bir siz aradadır, o buradadır, bax. Bax, başda. Hə, dediyim ki, Momo gözləyir bizi burada. Gəl, Momo, gəl. Momo botuna səni bək. Momo botunda səni bəkləyir. Ona katıla bilirsən, amma burada yapmaq istədiyin hər şeyi tamamladın mı? Tamamlasan ardından kapıyı kapatacağım çünki zürklər içəri sızar yoxsa. Aa, pisio, bu onu deyir. Bu deyir ki, girdinsə pisio, qapını arxanca bağlayacağım, qutardı yəni söhbət. Aa, mənə bir siz nə maraqlıdır? Mənə maraqlıdır ki, burada hansısa açmadığımız xatirə qalıbdır mı? Mənə yeganə maraqlı olan şey odur bu dəqiqə. Çünki. Bir yana baxım. Xatirələr mavi işıqdadır. Hə, çıxart görün bunu. Anılar. Anılar, bax, fikir ver. Bozuk. Ba, bura var. Fikir verin, hamısı buranındır. Bura var, bura var. Na, tamam. Sensör yaxınında bellek verisi saptalandı. Sensör yaxınlığında nədir? Bunu bilmirəm, bax. Sensör yaxınında bellek verisi saptalandı. Sensör yaxınında. Bilmirəm, bunu mən oyunu bir dənə ingilis dilinə keçirim bir dəqiqəlik. Çünki nəsə tutmadım söhbəti. Heç tutmadım. Çünki həqiqətən heç tutmadım. Ha, deyir, yaxınlarda şey var, xatirə. Hı-hı. Deməli, hansısa xatirə qalıb hələ. Anladım. Yaxınlarda artıq xatirə var, uşaqlar. Ona görə gedə bilmərik. Geçək, çünki vso, qutarır. Yəni, bu zona ilə. Bir də bura qayda bilməyəcəyik. Onun yerdə bir dənə tez kuru quraq bura. Baxaq, görək, harada nə sensör. Burada mavi işıq görürəm. Deməli, xatirənin biri buradaymış, burada. Bizdə ona görə deyirmiş ki, yaxında xatirə var. Buranı nəzərdə tuturmuş, deyəsən. Xatırla, bu nədir belə? Bu zavallı eleman da üst kata çıxmaq istəmiş, anlaşılan. Evet, hatırlıyorum. Mərkəz şuranın yuxarısında, varoşların çöpündən, pisliyindən uzaqlarda. Ən zor zamanlarda belə insanlar kendilərini sosial
sınıflara ayırmadan edemezdi. Bunu bayaq mən dediyim, ah buna bak teleskopla baxır ora. O zamanlar varoşdakılar yukarılara çaka bilmək için her şeyi yapmaya hazırdı hep. Görünüşü üçsə görə robotlar da bu davranış biçini kopyalamış. Aha, bir dənə xatirə var, bir dənə xatirə o tərəfdə göstərir. Aha, yaxşı xatirələr var deməli. Biraz da şəhəri gəzək xatirələri tapaq. Fikir verin, orada robotun biri küçəyə baxır. Teleskopla göyə. Mənə maraqlıdır. Ulduzlara baxır, gedək onunla da söhbət eləyək. Bak, bir dənə də burdadır, baxın. Bak, bir dənəsi də burdadır. Bir dənəsi də burda. Çıx yuxarı. Burası qəşəy sual. Burada necə çıxaq ora? Buradan belə. Ay yox, aşağı yox, yuxarı. Yox, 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 kamera, kamera, kamera. Buradan belə. Buradan belə, belə, belə. So, burada robot şəkli var. Bu nədir belə? S14. Hayranlık uyandırıyorlar. Bakıcı botlar çok gelişmiş. İlk günlerde basit yezi sistemleri insan sanatını təqlid edə biləcək ancaq, ama bunların hepsi kendilerine özgü artıq. İnsanlar hep zor durumlarda sanat yapmanın öneminden bahsederdi. Zor zamanlarda olduğumuzu kəsin. Aha, qaldı neçənci xatirə? Bu 6 idi. Lap sondakı xatirə qalıb, mənə çox maraqlıdır nədir o. Aa, bu bilsiz hansı xatirədir? Bu, ayda, bunu yığ götürə bilmədik bunu. Bu şey xəritədir. Biz yuxarı getmişdik, yuxarı binaya. Hündür binaya. O hündür binada olan xatirələrdəndir. İndi çatdı mənə. O, buradakı bütün xatirələri yığmışıq. Ya, artıq. Bir dənə o uzaq binada qalıb bir dənəsi. Ora necə çıxab? Ora qayda bilərik görəsən. Artıq şeyimiz də var. O zurqları öldürə biləcəyimi işığımız. Mənə bir də bir sizlə maraqlıdır. O robot var ya orada, astronomi robot. O nəyə baxır? Bizə nə gedir ondan danışaq görə, o nə deyəcək bizə? Kimdə o babşə? Ona bax, astronomi ilə məşğul olan robot. İlk dəfə görürəm. Ora necə keçə bilərik? Yaxşı, bütün hər yeri quru qurmaqla. Buradan belə. Oradan buna. Ay, daha səhv dolandım. Neyse. Eyb yox, bu da gedər. Buradan bura. Ana astronomi ilə məşğul olan robot. Lap yuxarıda. Çıx. Seninle tanış olmamışam. Svanito ile konuş. Şuşuqları gerçek takımda ne yıldızlardan danışır bu. Ha, heç ne, bura girmişdik. Deyən o hündür bina hanı? O başdakı bina bax. Ora qayda bilmirik elə mi? Onda bunu necə götürək? Hafizayı göstər. Bunu itirdi yüce. Qaribədir. Onu necə eləyə onu qaydaq? Çünki ona baxaq. Çünki gedə bilmirik ora. Yəni əvvəlki məkana qayda bilmirik. Belə başa düşdüm. Qaribədir. Qaribə deyilir. Prosto mən tələsdim. Geri diqqətlə araşdırardım bütün nöqtələri falan ki, harda nə xatirə ola bilər, nə bıraxa bilərik. Mən çünki onda bilmirdim ki, hər ərazinin öz xatirəsi var. Dedim, yəqin oyun hekayə ilə bizə verər də o xatirələri. Amma indi artıq götürə bilmirim o xatirəni. Belə başa düşürəm, hə? O uzun kabil. Gedə bilmirəm. Kədər. Nəyəsə uşaqlar, internetdə biraz araşdırdım. O xatirələri indi bu dəqiqə götürməyin yolu yoxdur. Biz o yuxarıda böyük binaya gedən vaxtı bir dənə xatirəni qaçırmışıq. Bəlkə də bir deyil, bəlkə də çox qaçırmışıq. Amma fakt odur ki, bu xatirə, bu. Bu yox, bu bina başı deyil. Bu bir dənə, bu bir, bu iki. Yox, bu bir, deyəcəm dəqiqə sizə. Bu bir, iki, üç, dörd. Bu xatirəni qaçırmışıq biz.
çox təəssüf ki, bu xatirəni mən ancaq oyunun həmin o chapter, o fəsli yenidən oynamağa başlasam və keçsəm, save olunsa, bax onda mən görə bilərəm yəni. Amma indiki halda heç cür onu mən gedib götürə bilmərəm. Bu da belə. Eb yox, alınsa mən sizə videonun altında rəylərdə yazaram orada nə haqdaydı. Məncə oyunun gedişatına çox da təsir eləməyəcək. İlan güvənli bölgə nə isə. Məncə oyunun gedişatına təsir eləm, çox da təsir eləməyəcək deyəndə heç təsir eləməyəcək. Sadəcə bir dənə maraqlı məqamı arada qaçırtdıq. O da ki, mənim səhvim, üzrü sayın, tələsirdim. Belə. Getdik. Davam edək əsas sujet xəttinə. Biz əsas ona görə gəlmişik. Qapımızı arxamızda bağlayacaqlar. Qapını. Vəsa, bağladılar. Vəsa, bu dəfə heç tələsməyəcəm. Bu dəfə biraz ətrafa baxım. Yaxşıca. Ki nə var, nə yox. Suya tullanma olmaz, məlum məsələ. Ölümcüldür. Yəqin ki. Aha, bu nədir? Robotlar, kiçik robotlar, böyük robotlar. Maraqlıdır. Mavi işıq. Ətrafa baxım sonra. Ətrafa baxım sonra. Nəsə var burada? Yox. Bir ətrafa baxım çıxaq. Şeyə. Kişinin qayığına. Hanı, gəl bura. Gəl bura. Da doğrusu mən gəldim. Həh. Doku bulub koruşunun aldığınıza inanamıyorum. Bununla gidip Zibaltazarı bulabilir artık. Gidelim hadi. Dok da bunun dostuydu. Nece bu dokla görüşmedi. Birbaşa kaçtı getdi. Yazından bize göstermediler. Ki bu dokla görüşüb. Lağımlar. Lağımlar... Kanalizasiya nəzərdə tutur məncə elə, düzdür. Ha, düzdür, məncə elədir. Buna bax. Ha, zurqlara bax. Yox, zurqların yumurtalarıdır. Ay, öyle zurqların özüdür, baxırlar. Ha, öldürə bilərdim, yəsində onları. Başa düşdüm. Bulanıq, niyə? Necə sakitçilikdir. Necə sükutlu bir yerdə deyəsiydim. Sonra da fırtılıqların yuvasını gördüm. Başımıza düşməsələr yaxşıdır. Abi şimdi bu robotu yiyə bilərlər uzağa. Özü də robot ne belə şeydir, rəngbərəngdir, monitoru. Başa düşmədim. Robotların arasında da şeylər var. O rəhlilər. Nə korkunc yer. Gedək. Korkunç, bu korkulu deyir, mən deyirəm hüzur yeridir, deyir ki hüzur deyəsən başqa şeydir. Sül. Nəysə, lüğətim yenə xarab oldu uşaqlar, üzr sayın. Kapıyı açmanın bir yolunu görəmiyorum. Digər tərəfə baka bilir misin? Təbii ki, canlı da alırım. Digər tərəfə baxmaq için belə eləməliyəm. Aha. Belə kəpənəkdir o. Hala yox paket. Hər yerdə köhnədən qalma zibil. Bizə bu bakteriyalar xarab olma. Oha. Nəsə çox yükləndi. Biz aşağı düşən kimi şeylər düşəcək bax. Zırqlar. Oha. Oha, part yandı. Yandı. Xarab oldu azıq. Vəsə. 2 dənə də bunlar. Bundan niyə ölmür? Ölmür samxlar. Buradayam. Nəysə o poxlar oradan çıxarsa deyirlər. Onlar ilişkilər qaldılar orada. Hoppan. Aç qapını, getdik. Onlar xarab oldu, orada ilişki qaldı. Gə
Gəbura, gəbura, gəbura. Hop. Getdik. Varoşların bu kadar uzaqlığına gəlməmişdim heç. Siz buradaykən korkmuyorum bilə. Təbii ki, yəni ultra bənövşə işıq məndə də ona görə qorxmursan. Oha, oha, bu nə dalar. Oxardakılara bax, deyir yemək gəldi, yemək gəldi. Çatdırılma, kuryer. Heç çatmır işıq ora. Çatsaydı yandırardım hamısını. Çatmır işıq ora. Neyse, gedək. Burası bu ultra bənövşəyi çox az işləyir, çox, yəni neçə saniyə işləyir? 1, 2, 3, təxmini 3 saniyə yarım falan. 3 saniyə vaxtımız var deməli, hə? Bu nədir orada, paket? Belə qıraqdan baxanda qəşəng şey oxşuyur. Bilsiz nəyə oxşuyur? Headcrab-la Half-Life'daki şeylerden söz gedir. Half-Life'larda Wormuntung var idi, Wormuntung var idi, adına tək gözlər, yad planetlər, fəhlə kimi işlədirdilər onları. Onunla Headcrab'ın qarışığını oxşuyur. Aha, xarab elə elə. Həh. Nə olub? Bu eski makinələrin hepsi bozulmuş, gitmiş artıq. Sadəcə manuel asa bilir sanırım. Yaxşı, deyir septim işte. Daha doğrusu məhz işte. Bu boyda robotda bir dənəsi normal bir iş həll eləmir də. Həh, gücün çatacaq. Məncə o boyda robotsan, çatmalıdır. Prosta mənə elə gəlir ki, şeylər gələcək bura, bunu qorumalıyım. Hə, çabuk, hapının altında atla, fazla dayanamaz. Aa, məni aparmağa çalışır, keçirməyə. Aa, deyirsən get, sən keç. Və sən burada qalasın axı. Siz olmadan irələyəməm, amma uf, bir yol aramaqdan vazgeçməyəcəyəm. Zbaltazar elə Clemente'yi bulduğunuzda cəsarətimdən bahs edin onlara. Nə, sən burada qalıb özün qurban verirsən? Əslində zurqlar onu yeməsə sağ qalacaq. Neyse, sağ ol. Sənə heç bağlanmadım, Momo. Çox kayfarik robotsan çünki ona görə. Deməli bu tərəf, bir də bu tərəf. Bir də qabaq var elə, yoxsa yox, qabağa gedə bilmirəm. Qabağa gedə bilmirəm, yox. Birdən dedim, haradasa xatirə olar. Nəcə təmizdə bura. Oo, yumurtalar. Aha, apasını. Buralarda nəsə apasını şeylər olacaq. Fuh! Biz arıqlayırıq get-gedə, yoxsa mən elə gəlir. Buna da yerin suyun içində. Qəribə yaşıl şeylər. Aha, yumurtalar. O şey yumurtalardı, yəni zurq yumurtaları. Prosto o yumurtalar niyə var orada? Gözlə, mən bura qayıda bilirəm. Gedə bilirəm, daha doğrusu. Həməm yolum buradır. Gedə bilən o zurqların yumurtalarını partladıq. Onlar ora boşuna qoyulmayıb məncə. Nəsə xatirə falan var orada. Yox, yox, yox! İlişdim, qaldım orada. Fuh, yaxşı qutardım. Aha, nəsə pırt elədi, deməli nəsə burada xatirə var. Ya yox. Ya başqa yol var burada. Ha, xatirə var. Düz gəldim. Xatırla. Nədir belə, nə danışacaqsan? Lağım sistemi, evet, hatırladım şimdi. Temiz su çox kitli. Toprağın çox dərinlərin kazan deyib makinələrlə şəhərə su sağlanıyordu. Tıpkı geri kalan hər şey gibi. Bu da kuraklıq zamanlarında karneyle dağıtılıyor.
Bilim insanları su tanklarının tasarım planını göstermişdi bana. İçerilerdə koca-koca binalar sığar, ev dev gibi idilər. Deyirəm də burada nəsə tema var. Tema var. Deyəm, bu nə göstərdi mənə? Bu nədir? Hə, buralarda deyir hansısa var haradasa. Sensör yakında bellek verisi saptalandı. Yaxşı. O rooftopu mən tapa bilmədim təəssüf ki. Sondakı onu chapterlarda dediğim kimi qaldırarıq, apararıq. Belə deyim də çox şey itirmirik. Əgər şey eləməsək. Xatirə götürməsək. Bura nədir? Robot ayağı zadı var. Buranı bildiyim. Bir də bu tərəfdə var bax bunlar. Bunlar niyə buradadır görəsən? Bunda niyə var burada? Nəsə pırt-pırt eləyir məndə bura. Ha, bunlar şeyin arxasında ilişib qalıb bax. Baga çıxıb bunlar. Burada da mı xatirə var mən bilmədiyim? Necə bunlar hücum eləmir mənə? Hə, elədi. Ha, xarab oldu bu. Şu. Şu, bu da belə. Və mənə çünki yazdı ki, burada ardası xatirə var, amma tuta bilmədim harda. Buranı təmizləməyinə təmizlədim və burama bir şey niye var? Burada bunlar ilişib qalıb. Burada getdi xatirəni götürdük. Belki burada nəsə var? Oha, nə qədər çıxdı ola? Biri göydə qalıb. Nəsə bu həşəratlar çox bağlıdır. Özə dəhşət bağlıdır. Yəni hara getdin hər yerdə bağa düşürlər. Havada qalırlar, nə bilim onu. Nəsə taparıq. Olmaz da təzədən ikinci dəfə keçərik ya nəsə videoda əlavə montaj eləyərəm, qoyaram. Nəsə bir şey fikirləşərik, yəni qasa-qaç deyil. Vaxtı çox uzatmağa mənası da yoxdur çünki. Qapı açılmır. Durbalarla arxaya gedə bilirik. Ümumiyyətlə arxaya tullana bilirik. Yox, arxaya gedə bilmirik, tullana bilmirik, lazım da deyil. Aha. Bura bizim üçündür, elə deşik. O deşik bizim üçündür məncə. Deyil. Tam belə mənlik, yəni ölçüsü var, bax orada mən kesə biləcəyim. Yadasa pişiyin. Aaa, yaxşı, belə eləkdir. Belə getməyin mənası yoxdur. Getmir anası da, bu tərəfə də getmir. Onda bir dənə yol var, o da bura. Aşağı, buradan. Aşağıda heç nə yoxdur, bu tərəf. Bura, ayda, bu şeylərlə, durbalarla bağlı heç yaxşı xatirəm yoxdur. Bir şey yıxıldı axı. Aha, apasındır, geri qayda bilirik. Nəsə lazım olsa, hə. İndi bunlar belə eləmək lazımdır. Hissə hissə. Bu belə. Bunlar hissə hissə. Əslində partlatmaya da bilərik bunları. Prosto mən bilirsiniz nədən ehtiyat edirəm. Birdən riski partlayır, hamısı tökülər üstümüzə. Ona görə bunları əvvəlcədən piçirəm də yəni. Mən elə gəlirsə ki, onlar hamısı partlayıb üstümüzə gələcək. Ona görə gəlir bunları yavaş-yavaş təmizləyək.
ən yaxşısı olar. Ən məntiqlisi odur yəni. Ehtiyat alaq özümüzə. Bu tərəfdə. Çoxdular ya. Belə. Qaldı bir dənə bu tərəfdə. Buradan çox töküləcəklər bunlar. Bu belə. Bu belə. Bir dənə bu. Bunlardan çox çıxır bax. Yekələrdən. Buna bir komaya dağılanda rahatdır bunları öldürmək. Bir komaya yığılanda. Bu belə. Burada biraz səbirli olmaq lazımdır. Səhv hərəkət eləsəm çünki yapışacaq, bırakmayacaq. Of, so. Ultra bönöşəyini işlətməyi azdan çoxdan alışdıq. Yücə bilirik. Sərhədimizi. Davamlı şəkildə saxlamaq olmaz. Yandır, bırak. Yandır, bırak. Qaldı bir dənə bura. Püsü, məncə qalmadı heç biri. Məncə heç biri qalmadı və bizə lazım olan burada lampışqa qapıları açır. Bu nədir belə? Nə belə işıq yanır? Neyse, heç arada xatirə falan yoxdur. Gördüyüm qədər. Getdik, bunu açaq. Aha, qəşək. Ah, düymələr sapsaldım bir anlıq. İndi fikirləşən ki, bu qapını açan vaxtı hər yerdən tökülüşürlər. O və o yumurtalar da təzdən oyanır. Haradansa eşidirəm gəzmək səslərini. Xatirələrə baxıram. Birdən xatirə olar. Qaçırtmayaq da. Yəni birini qaçırtmışıq ki. Taxtalar. Nəmnə. Ora tullanmağa yer yoxdur. Nəfəs alır elə bil bütün hər yer. Fikir verir birdən. Ona nəfəs alır. Amma su da elə bil. Maye kimi. Oha, hə, gəlin. Qonaq qarşılamağa gəlirlər elə bil. Elə də həvəslə gəlirlər ki. Bir də ümid edirəm robota yeməyiblər. Düzdür, robota bağlanmasaq belə, yəni dostumuzdur robot. Gözlər. Ciddi sən ola. Aha, əla. Belə başa düşdüm ki, burada qaçmalıyıq. Bunda çünki başqa yol yoxdur. Xatirə falan ola bilər yolda, amma... İnanmıram, çox da xatirə olsun. Hara getdi yala? Hayda. Day bilmədim nə var, nə yox. Getdim prosto. Dəyər ümumiyyətlə, arxada nə var? Arxada baxmağa dəyər nəyəsə? Yox, heç nə yoxdur arxada onsuz da. Getdik. Getdik məhsə, nəsə yaman arıq görünürsə, ne mənə? Yəyin sudur zatdır, nə bilim. Aha. Yenə deyim, özümü ehtiyata alamayım. Bunlar bir dənə riski çıxar. Bu gözlərdir, bax. Elə də təziq altında mahnı qoyublar. Təziq mahnısı belə. Belə çox həyəcanlı mahnı qoyublar, deyim sizə. Kapı kilidini aç görüm.
Bildim. Gözler bakacak bize indi. Ha, karşı tarafa da keçməliyəm. Başa düştüm. Sevmirəm belə şeyleri ama başa düştüm. Sevmirəm belə şeyleri ama başa düştüm. Neyse, kaçıb o birisi tərəfi də açmalıyıq. İkinci tərəfi. Ətrafda da poxlar hər yerdə fırlanırdı. Yaxşı qutardım. Vso, ikinci. Ah, buradan tərəfi keçmək olurdu ki o tərəfə. Ay yox, bu başqa şey üçün. O birisi tərəfə yox, iminli qarşı tərəfə keçmək üçün imiş ora. Oh! Robot! Axıra qədər yemiyiblər amma. Belə divara yapışdırıblar. Ona bax. Ayda bu nə də? Çox insan şeyinə çevirsək çox qorxuludur. Yəni bir mənzərədir. İnsan ekvivalentinə. Bu nə də la? Ona bax. Ayda bu nə də? Gözdə nə də la? Gidə ya. Qorxulu yerdə heç ləzzət eləmir mənə buralar. Oha! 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 Yox! Neyse, söğüş söyəsiydim. Başa düşdüz dans söğüş. Ona bak, baxışa bak. Uyda, nə baş verir ola? Oha, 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 telefon şey. Joystick yaman şeylədi. Qıcıq oldu. Allah yiyirlər pişiyi, qoymasana mı? Yedilər pişiyi. Ay yox. Partladı. Yox. Yox. B12 vitamin xarab oldu. Mən ona vitamin deyəcəm, biləsiz də, yəni B12 odur. Burada sağ sol eləmək lazım. Biraz dedim və sırazı tutdular məni. Bircə saniyə geciksəm fisio da, yəni burada apasındır. Uyda, hər yerdən tökülüşürlər ya. Hansı tərəfə? Yox da istiqamət. Yəni istiqamət var da qaçıram bura o tərəfə. Hey, bir dəqiqə. Qabağa. Nə isə çox təhlükəli momentdir və qorumam da yoxdur, yəni o işıqı şey eləyəcək, sayacaq. Qapı da örtülür, ona bax. O kimdir orada qırmızı şeydi? Ay yox, adam robot deyilmiş. Can, B12 xarab oldu. Partladı bizi qoruyanda. Götür bunu. Ay Allah, buna bax, əlinlə tərpədir ki, ne işləmir bu? Ay, işlədi. İşlədi. Çox qaranlıqdır, tək başıma qaldım, təkrar şəbəkəyə düşmüşüm gibi hiss elədim. Amma beni qurtardın, təşəkkürlər dostum, aşırı akım çəkmək çəkirdeyimi çox zorladı. Akoruşun paramparça oldu, artıq çox diqqatlı olmalıyız. Ayda, indi işıq salamırıq. Ultrabən öşəyə işləmir artıq. Neyse, ev yox, əsas odur ki, dronumuz işləyir. Dron güzə düşdü. Gördünüz deyir, sağ olayım, məni xilas elədim. Pişik həqiqətən onu orada bıraxa bilərdi, gedə bilərdi də pişik də. Amma saxladı, götürdü. Çox zor idi, çox zor moment idi. Həklədim mi? Öpürəm, gedək. O birisi tərəfə yol var idi, görə. Yox, o tərəf bağlıdır. Dedim, nəmi, bəlkə orada nəsə gizli bir şey var. Aha, indi bunları yandıra bilmirik. Yandıra bilmiriksə deməli ancaq qaça bilərik indən sonra. Bura əsl bizim üçün yer qoyublar. Burada da qapı. Əsl bizim üçün yer buradır bax. Və işarə. Oh, bizim robot. Salam mülük.
Bu yeni şehirde ki. Ve bizim robot değil bu. Başka robottu bu. Tanış ol. Başka şehirde bu. Baladin. Bir lağım yolcusu. Senin türünden birini görseli asırlar olmuştu. Asırlar ki senin türünden görmürüz kimi. Daha önce bizimle temas kuran da sen miydin? Minik dış dünyalı. Dış dünyalı Zıbaltazar seni bekliyordu. Köyümüzün tepesinde meditasyon halindeydi şimdi. Geldik balaca başka bir köye çıxdıq. Geldik yeni əraziyə çıxdıq dostlar. Yuxarıda Zıbaltazardı, Momonun dostu. Momonun axırını bilmədik nə oldu. Ultra bənövşəyi işığımız xarab oldu. Robotumuz az qala itirirdi, amma hər şey axırda yaxşı oldu. Geldik bura çatdıq. Sizinlə burada sağollaşıram. Like atmağı, rəy yazmağı unutmayın. Stray seriyasına baxırdı. Strigin Tasseptom kanalında növbəti bölümdə görüşənədək.